sizlə hər zaman olduğu kimi real tv-nin efirində bizim bar el verlişində görüşürük. Sabah elimizdən Novruz qədəm qoyulur. Yəni təqvim yazı yox, təbiət təqviminin dəyişməsi baş verəcək. Novruzun ilk gününün Azərbaycanə qədəm qoyması martın 20-sində yerli vaxtla saat 13:37-yə təsadüf edəcək. Həmin gün gecə ilə gündüz bərabərləşir. Günəş hərəkət trayektoriyası üzrə hərəkət edərək ekvatoru kəsməklə Yanop yarımkürəsindən şimal yarımkürəsinə keçir və həmin andan şimal yarımkürəsində yaz fəssli başlayır. Bahar fəssli daha da dərinləşdikcə təbiətdən aldığımız enerji artma doğru gedəcək. Novruzla bağlı Azərbaycanın dövlət başçısına dünyanın fövqəl dövləti sayılan Amerika Birləşmiş Ştatlarının prezidenti Joe Bidenin təbrik məktubu daxil olur deyə bilərsiniz ki, rəsmi Bakıya bu cür məktublar OK-nın o tayından hər el ünvanlanır. Düzdür. Ancaq hər məktubun məzmunu eyni olmur axı. Həmçinin Ağ Evin yeni administrasiyası kimi rəsmi Vaşinqtonun Bakı ilə münasibətlərini necə davam etdirməsi baxımından önəm daşıyır. ABŞ prezidenti Joe Bidenin dövlətimizin başçısı İlham Əliyevə təbrik məktubunda əksini tapan fikirlər iki ölkə arasında əlaqələrin bugünkü səviyyəsinə və perspektivlərinə işıq salır. Məktubda mənim diqqətimi iki amil özünə cəlb etdi. Birincisi, ABŞ prezidenti enerji əməkdaşlığından söz açır. Biz iqtisadiyatımızın şaxhləndirilməsi və Xəzər dənizində enerji imkanlarının inkişafı ilə bağlı səylərimizi dəstəkləyirik. Görünən budur ki, Bakı ilə əməkdaşlığın gücləndirilməsi Vaşinqton üçün Cənub Qafqaz, Xəzər dənizi regionunda iqtisadi-siyasi prioritetlər sırasına daxildi. Bu amil Azərbaycanın Xəzərin istər Butay, istərsə də Ota ilə müqayisədə nə qədər önəm daşıdığının bariz nümunəsidir. ABŞ-un Xəzər dənizi hövzəsində həyata keçirilən nəhəng enerji layihələrinin təhlükəsizliyi əhəmilidir və yeni administrasiya bu layihələrin əsas müəlliflərindən olan Bakıya dəstəyini açıq ifadə edir. Azərbaycan qərb ölkələri ilə əməkdaşlığına xüsusi önəm verir. Münasibətlərin yeni prioritetlər əsasında inkişafına maraq göstərir. ABŞ Azərbaycanı güclü, dinamik inkişaf edən sabitliyə və təhlükəsizliyə mühüm töhfə verən, qlobal müstəvidə önəmli təşəbbüslərlə çıxış edən və qarşıya çıxan problemlərin həllinə əməli dəstək verən ölkə kimi qiymətləndirir. Joe Bidenin məktubda növbəti mesajı da maraqlıdır. Amerika Birləşmiş Ştatları Azərbaycanla iqtisadi əməkdaşlıq üçün yeni imkanları nəzərdən keçirmək arzusundadır. Bu çox yaxşı və orta perspektiv üçün ünvanlanmış mən deyərdim ki, pozitiv bir siqnaldır. Ondan nə dərəcədə bəhrələnmək isə hökumətin çevik siyasətindən asılı olacaq. Ümid edək ki, elə bizim Abşla əməkdaşlıq planlarımız da çoxşahəli notda qurulsun və ötən ilin 90-cı illərində olduğu kimi ancaq enerji layihələri ilə limitlənməsin. Ötən ilin bu vaxtlarını xatırlanmağa çalışıram. Qarşımızda məşğul, naməlum bir perspektivdir. Çünki COVID nədir? Pandemiya nədir? Özünü təcrid nədir? Həqiqətən indidən nəzər yetirdikdə bunları qavramaq və adekvat addımlar atmaq elə də asan məsələ deyildi. Hələ bir tərəfdən də bir il əvvəl günü-gündən ucuzlaşan neft qiymətləri. Kim proqnozlaşdıra bilərdi ki, bir ay sonra okeanın o toyunda neftin qiyməti mənfi, bu toyunda isə 1998-ci illərdəki qiymət olacaq. Nə yaxşı ki, o olanlar artıq arxada qalıb. Düzdür, dünyanın başı hələ də pandemiya bəlasından qurtulmur. İtaliya Paskha bayramları əvvəli daha sərt karantin rejimlərinə əl atır ki, sonradan yarana biləcək daha ağrılı fəsodların qarşısını ala bilsin. Fransa karantin rejimini maksimal dərəcədə sərtləşdirir. Almaniya yeni qadağalar tətbiq edir. Bəzi ölkələr koronavirusun ikinci, digərləri isə üçüncü dalğası ilə üzləşdiklərini bəyan edirlər. Elə bizdə də bu həftə COVID-19 virusunun yolxanların dinamikasının artımını müşahidə edərkən bu belanın təsirlərindən təkcə peyvəntləmə əməliyyatı ilə yaxa qurtarmağın mümkün olmadığı qənaətinə gəlmək olar. O mənada ki, Abuş kimi dünyanın ən imkanlı ölkəsi, hansı ki, bu ay pandemiyanın nəticələrinin aradan qaldırılması üçün 1.9 trilyon dollarlıq yardım paketi ayırdı. Anjoc ən yaxşı halda onun təsirlərini minimallaşdırmaqı ilin 7-ci ayında gözləyir. Yəni məsələ heç də kapitala bağlı deyil. Bu kimi xəbərləri isə dünya bazarlarında brend markalı neftin dünən 9.2% ucuzlaşmasına gətirib çıxartdı. Yəni gün ərzində neftin ən bahalı partiyası 68 dollar 14 sentə satılmışdsa, ən ucuz partiyası 61 dollar 52 sentə əldə edilmişdir. Niyəsinin bir qismini açıqladım. Ancaq əsas hədəf Avropa Birliyinin İngiltərə-İsviçr şirkəti AstraZeneca ilə Oxford Universitetinin birgə hazırladıqları vaksinin tətbiqinə qadağa qoyulma qərarı olub. Belə bir addım isə Avropada kütləvi peyvəndləmə prosesinin pozulması deməkdir. Bundan sonra bazar özünü necə aparacaq? Deyərdim ki, bu eniş müvəqqəti xarakter daşıyan bir məsələdir, çünki emosiyadan qaynaqlanıb. Global bazarda artıq neft ehtiyatları təhlükəsi yoxdur ki, bundan sonrakı enişləri də müşahidə edək. Hələlik isə keçid edək xəbər axınına. Görək, yola saldığımız həftərcə də neftimiz ətrafında daha yadda qalan nə hadisələr baş verib. Türkmənistan parlamenti Xəzər dənizində yerləşən dostluq yatağının Azərbaycanla birgə kəşfiyyatı və işlənməsinə dair anlaşma memorandumunu təsdiqləyib. Türkmenistan Dövlət Xəbər Agentliyinin yaydığı məlumata görə, Türkmenistan Məclisi Türkmenistan hökuməti ilə Azərbaycan hökuməti arasında dostluq yatağında neft ehtiyatlarının birgə kəşfiyatı, işlənməsi və istismarı haqqında anlaşma memorandumunun təsdiq edilməsi haqqında qanun layihəsini ratifikasiya edib. Xatırladaq ki, Azərbaycan Milli Məclisi sözü gedən sənədi fevralın 22-də təsdiqləyib. Azərqaz istehsalat birliyi əhali qrupu tərəfindən təbii qazın istehlakında artımın olduğuna dair məlumat açıqlayıb. Birliklin baş direktoru Ruslan Əliyev Facebook ünvanında qeyd edib ki, mart ayının ilk 2 həftəsi ərzində əhali ötən ilin eyni dövrü ilə müqayisədə 100 milyon kubmetr artıq təbii qaz istehlak edib. Ümumilikdə əhali bu müddətdə 393,2 milyon kubmetr qaz istifadə edib. Əhalinin qazdan çox istifadə etməsi isə martın ilk yarımayında havanın ötən ilə müqayisədə daha sərt keçməsi ilə əlaqədar olub. 2021-ci il fevral ayının 1-inə Azərbaycan iqtisadiyatının neft-qaz sektorunda 33600 nəfər çalışıb. Azərbaycan Respublikası Dövlət Statistika Komitəsinin açıqladığı hesabatda bildirilir ki, neft-qaz sektorunda nominal əmək haqqı 3420 manat 50 qəpiy təşkil edib. Statistika onun metodologiyası neft şirkətlərində çalışan işçilərin heç də hamısını neft sektoruna aid etmir və yalnız neft kəşfiyyatı, hasilatı və emalına cəlb edilmiş mütəxəssislərin hesabatını aparır. Xatırladaq ki, təkcə Azərbaycan dövlətinin şirkətində 50.800 nəfərə yaxın işçi var. Yola saldığımız həftənin 1 nömrəli enerji xəbəri bizim qaz infrastrukturumuzla bağlı olub. İlin ilaxır çarşənbəsini qeyd edərkən heç təsəvvür etməzdik ki, Azərbaycanla bağlı bu qədər səs-səmirli uzağa gedəcək bir hadisə baş verib. Beləliklə, martın 17-sində Rusiyanın rəsmi dövlət agentliyinin yaydığı xəbərdən ağah olduq ki, bəs Azərbaycan müvəqqəti də olsa Rusiya qazının tranzit ölkəsinə çevrilir. Necə? Bu daha maraqlıdır. Mən çalışacağam, məsələnin bütün təfsilatı ilə tamaşaçıları ağah edim ki, əlavə suallara ehtiyac qalmasın. Yayılan xəbər belə idi. Şimali Qafqazsa, Qafqaziya qaz kəmərində təmir işləri müddətində Rusiya qazı istehlakçılara Azərbaycan ərazisindən nəql olunacaq. Bununla əlaqədar martın 16-sında SOCAR və Gazprom Export şirkətləri arasında qısa müddətli müqavilə imzalanıb. Qazprom Export şirkətinin rəsmi səhifəsində yer alan məlumatda bildirilir ki, təmir işləri təxminən 3 həftə davam edə bilər. Daha sonra qaz əvvəlki marşrutla Rusiya Federasiyası və Gürcüstan sərhədi vasitəsilə nəql olunacaq. Başqa heç bir şey. Ancaq bu xəbər yayılan kimi Rusiyanın ən oxunaqlı kiviləri Ermənistan'a ünvanlanan qazın Azərbaycan vasitəsilə çatdırılacağına dair xəbərlər paylaşmağa başladılar. Nükəvləni imzalayan digər şirkətin saytında isə bununla bağlı hansısa məlumat yox idi. Ona görə də bütün sonrakı xəbərlər və şərtlər yalnız mülahizələrlə əsaslanır. Mən isə sizlərə məsələnin sırf texniki iqtisadi və bəzi tarixi təfərrüatlarını açıqlamaq istəyirəm ki, ümumiyyət də təsəvvürünüz olsun ki, Qafqazın qaz həminatı necə həyata keçirilir. Qeyd etmək lazımdır ki, Rusiyanın cari il üçün Qafqazda 2 qaz idxalçısı var. Gürcüstan və Ermənistan 2020-ci ildə Gürcüstan 200 milyon kubmetr Rusiya qazı, Ermənistan isə bu ölkədən 2 milyard 209 milyon kubmetr mavi yanacaq idxal edib. Bu ilin yanvar ayında Ermənistan daha sərt qışla əlaqədar Rusiya qazını 9%, 310 milyon kubmetrə qədər artırıb. Yəni gündəlik idxal 10 milyon kubmetr təşkil edib. Qara elüşün Ermənistanın Rusiya qaz həcmlərini artması hələ hökumət tərəfindən təsdiqlənməyib. 2020-ci ilin dekabrın 30-unda Gazprom Export və Gazprom Armenia Ermənistana qaz tədarükü üçün mövcud müqaviləni yalnız 2021-ci ilin 1-ci rübü üçün uzatdılar. Məsələ burasındadır ki, Ermənistan hökuməti artıq 2-ci ildir ki, Rusiya tərəfindən qazın qiymətinin endirilməsini istəyir. Lakin Kremlin hesab edir ki, indiki 1000 kubmetr üçün 165 dollar olan qiymət kommersiya şərtləri əsasında müəyyənləşib və endirim üçün əsas yoxdur. Ermənistan Rusiyadan qazı formula əsasında almır. Razılıq əsasında fiksasiya edilmiş qiymətdir. Yəni tərəflərdən biri razı olmayanda məsələ qəlizləşir. Artıq rubun bitməsinə 10 gün qalır. Ermənistan isə Rusiyayla növbəti aylarla bağlı qazın alıq-satqısına dair razılaşmaya gəlməyib. Gəlməsə nə olacaq? Ermənistanın çıxış yolu varmı? İrandan aldığı kiçik həcmləri artırmaq imkanında deyil. Çünki texniki imkanı məhduddur. Rusiya qaz verməsə qalır bircə yolu Azərbaycanın üst tutması. Ermənistan gərək qonşusu Gürcistana nəzər yetirə. Görək ki, onun force major halları yanananda əlavə qaza ehtiyacı olanda Azərbaycan məsələləri necə həll edilir? Belə hallarda Gürcüstanın əsas tədarükçüsü Azərbaycandan daha çox qaz almaq imkanı var. Bu il təsdiqlənmiş qaz balansına görə Gürcüstan Azərbaycandan 2 milyard 518,7 milyon kubmetr təbii qaz idxal etməyi planlaşdırır ki, bu da 2020-ci illə müqayisədə 8,1 faiz çoxdur. Bu həcmin 1 milyard 504 milyon kubmetri Şokarın 1 milyard 14.7 milyon kubmetri isə tranzit həcmlər də daxil olmaqla Şahdəniz layihəsinin payına düşür. Qeyd edim ki, Azərbaycan ərazisindən Gürcüstanə tranzit olaraq keçən Rusiya qazı Mazdok-Rusiya-Hacıqabul-Azərbaycan-Qardabani-Gürcüstan magistral kəməri ilə çatdırılacaq. Çünki digəri təmirdədir, başqası yoxdur. 1200 mm diametrli Mazdok-Hacıqabul boru kəməri 1982-ci ildə istismara verilib və Sovetlər onu Mazdok qazı Məmməd adlandırıb. Buraxıcılıq gücü də ildə 10 milyard kubmetr və ya gündə 27,5 milyon kubmetr idi. Hal-hazırda isə 5 milyard kubmetrdən çox qaz nəql etmək imkanında deyil. Rusiya qazını Azərbaycan arasından Gürcüstan sərhədinə çatdırmaq üçün təqribən 500 kilometr qət etməlidir. Qazpromun veb saytında dərc olunan məlumata görə 1200 mm diametrli Şimali Qafqazsa Qafqaziya magistral qaz kəməri 1988-ci ildə istismara verilib. Qaz kəməri 600-2500 metr yüksəkliklərdə mürəkkəb relyefli dağlıq ərazidən keçir. Qaz kəmərinin uzunluğu 612,5 kilometrdir. Bunun 137 kilometri Rusiyada, 263 kilometri Gürcüstanda, 212,5 kilometri isə Ermənistandadır. Bornun hazırki gündəlik ötürmə qabiliyyəti isə 16 milyon kubmetrdir. İndi sizlərə bir tarixi hadisə danışım. Rusiyadan Azərbaycanə gələn Bornun adındakı Qazıməmməd kimdir elə? Dağistanlı bolşevik. Düzdür. 1905-ci ildən Bakı mədənlərində fəhləlik edib və mədənlərdə sabotajlıq etdiyinə görə bir neçə dəfə çar hökuməti tərəfindən qzamata da düşüb. Ancaq sonrakı həyatı maraqlıdır. Bu partşevik 1918-ci il sentyabrın 19-da öldürülüb. Komunist bioqrafiyasında yazılıb ki, türk militaristlərinə qarşı savaşda həlak olub və belə bir adamın adını 1939-cu ildə qəsəbədən şəhər statusuna çevrilmiş Hacıqabla veriblərmiş. 1990-cı ilin aprelində tarixi adı bərpa olunsa da, Kəmərin adı hələ son zamanlara qədər Qazıməmməd olaraq qalırdı qaydaq Azərbaycanın Rusiya qazının tranzit ölkəsi kimi çıxış etməsinə müvəqqəti olsa da bu nəyin göstəricisidir. Birincisi Azərbaycanın şaxələndirilmiş infrastrukturə malik olmasının üstünlüklərini. Ermənistan dalana direnmiş bir ölkə qismindədir. Əgər hava udacağı yerin pəncərəsi bağlandısa, ha özünə başa axtarsın mənası nədir? İkincisi Azərbaycana olan etibar elə səviyyədədir ki, istər Rusiya olsun, istərsə də Amerika, hər tərəf bu ölkə ilə işləmək qəzmindədir. Çünki onun liderinin yüksək kürsülərdən dediyi "Bizim sözümüz, imzamız qədər keçərlidir" bəyanatı dəfələrlə praktikada uğurla təsdiqinə tapıb. Elə buna görə də Azərbaycan hər zaman maraq dairəsindədir. Norveçin Equinor şirkətinin Xəzərin Azərbaycan sektorunda Qara Bağ yatağının işlənməsi və kəşfiyyatla bağlı digər strukturlarda görəcəyi işlər bunun bariz nümunəsidir. Bu həftə Sökarın prezidenti Rövən Əkbullayev Equinor şirkətinin yataqların işlənməsi və beynəlxalq hasilat üzrə vitse-prezident El Kukun rəhbərliyi etdiyi nümayəndə heyəti ilə görüşərkən yeni perspektivli strukturlarda əldə olunmuş müsbət nəticələr Qarabağ layihəsinin inşat planında da yenidən baxmaq zərurəti yarada bilər fikrini söyləyib. Bunun üçün Socar və Ekbonor şirkətlərinin birgə işçi qrupu yaxın həftələrdə müxtəlif variantları nəzərdən keçirəcək, yatağın işlənməsinin yeni kəşf ediləcək, yataqların işlənməsi ilə sinerji imkanlarını araşdıracaq. Yəni bu nə deməkdir? Dan ulduzu, Əşrəfi, Aypara perspektivli strukturlarında kəşfiyyat işlərinin nəticələrinin İlkin nəticələr bu strukturlarda neft qaz ehtiyatlarının yüksək olduğunu artıq təsdiq edib. Belə olduğu təqdirdə Norveç şirkəti Azərbaycan tərəfi ilə kəşfiyyat işlərini daha da sürətləndirə və onun yatağa çevrilməsi, əldə edilən ehtiyatların Qarabağ yatağından çıxarılacaq xammalla uzlaşdırılmış şəkildə bazarlara çıxarılmasını təmin edə bilər. Socar belə hesab edir ki, 2030-cu ilə qədər olan dövrdə neft qaz qiymətlərinin yüksək olacağını təsbit edən proqnozlar haqqında fikir mübadiləsi aparılıb və bu baxımdan birgə işlənilən yataqlarda hasilatın pik dövrünə məsbu 10 illikdən nail olmaq kommersiya baxımından çox əlverişlidir. Ona görə də necə deyirlər, zamanı düzgün qiymətləndirib, işin qulfundan vaxtında yapışmaq gərəkdir ki, mənfəətini də lazımınca dada biləsər. Fitch Beynəlxalq Reytinq Agentliyinin açıqladığı Global Economic Outlook hesabatında da proqnoz edilir ki, 2021-ci ildə dünya bazarında xam neftinin orta qiyməti 14.7 abş dolları, yaxud 33.9% bahalaşaraq bir barel üçün 58 dollar olacaq. Hesabata görə, ötən il bu rəqəm bir barel üçün 43.3 dollar təşkil etmişdi. Ənənəvi enerji daşıyıcılarının isə artırılmış qiyməti Artmaqda belə istehlakçılara alternativ enerjiyə meyllərin güclənməsi müşahidə olunur. BMT-nin ətraf mühitin qorunması proqramı çərçivəsində hazırlanan hesabatda isə deyilir ki, 2020-ci ildə dünya şəhər əhalisinin 2%-ni təşkil edən 1 milyard insan bərpa olunan enerjidən istifadə etməyə müvəffəq olub. Hesabata görə dünya üzrə 1300 şəhərdə enerji mənbəyi kimi bərpa olunan enerjidən istifadə edilir. Nəqliyyat sektorunda da dekarbonlaşmanı dəstəkləmək məqsədilə 67 şəhər ətraf mühitin qorunması ilə bağlı hədəfləri açıqlayıb, 249 şəhər aşağı emissiyalı nəqliyyat vasitələri üçün zonalar yaradıb və ya onun yaradılmasını planlaşdırıb. Ancaq Azərbaycanda ətraf mühitin təmizlənməsinə ötən il ən çox təsir edən amil COVID-19 pandemiyası ilə əlaqədar sərt karantin rejiminin tətbiqi və hərəkətin məhdudlaşdırılması olub. Nəticədə Dövlət Statistika Komitəsi qeyd edir ki, avtomobillərdən atılmış zərərli maddələrin həcmi 30.1%, stasionar mənbələrdən atılmış maddələrin həcmi isə 16.1% azalıb. Stasionar mənbələrdən atılan zərərli tullantıların həcmi Sənaye mərkəzlərindən olan Bakı şəhərində 27.2 min ton, Mingəçevir şəhərində 0.5 min ton azalıb, Sumqayıt şəhərində isə 0.2 min ton artıb. Görürsünüzmü? Sənayeləşmək istənilən halda ətraf mühitə müəyyən mənada mənfi təsir edir. İqtisadiyyat naziri Mikayil Cabbarov isə Twitter hesabında maraqlı bir məlumat paylaşıb. İl ərzində ölkədə istehsal olunan alternativ enerjinin 50 faizindən çoxu Bakı Bərk Məişət Tullantılarının Yandırılması Zavodunda tullantıların termik üsulla utilizasiyası nəticəsində yaranır. O bildirib ki, bu zavodun fəaliyyəti nəticəsində il ərzində orta hesabla 100 min ailə elektrik enerjisi ilə təmin edilir. Nazir vacib mövzulayt oxunub. Çünki burada ekologiya ilə birbaşa bağlılıq var. Reallıq isə bundan ibarətdir ki, Məişət Tullantıları Zavodunda son 2 ildə stabil olaraq 200 milyon kilovat saat elektrik enerjisi istehsal edilir. Bu isə günəş və külək enerjisindən alınan enerjidən 50 milyon kilovat saatdan çoxdur. Alternativ enerji o yerdə inşafa meyllidir ki, hökumət onu stimullaşdırır və sənayədən məişətə qədər daxil olmasına imkanlar yaradır. Yaradıcılıq isə insanların fərdi işləb Burada isə mənə ayrılan vaxt bitir. Gələn həftə eyni zamanda, eyni məkanda səninlə görüşmək ümidi ilə.